Salam Cavid, sabahınız xeyir olsun. Bəli, artıq 54 gündür ki, Laçın-Xankəndi yolunun Şuşadan keçən hissəsində aksiyalar davam edir. Hazırda biz yolun Xankəndi istiqamətində dayanmışıq. Elçin, zəhmət olmasa göstər. Yəni bu gördüyünüz mənzərə yolun Laçın istiqamətində də eynidir. 24 saat fasiləsiz olaraq ekofəallar, vətəndaş cəmiyyəti könüllüləri, QHT mənsubları öz tələblərini irəli sürürlər. Bu cür şüarlar səsləndirməkdə davam edirlər, pankartlar qaldırırlar. Baxmayaraq ki, artıq 54-cü gündür, hələ də onların tələbləri ödənməmiş qalmaqdadır. Amma artıq 54 gündür ki, bu yoldan qanunsuz yüklərin daşınması dayandırılıbdır və aksiya isə davam edir. Bildirirlər iştirakçılar ki, tələblər yerinə yetirilənə qədər burada dayanacaqlar. Və bildirim ki, artıq 3-cü gündür ki, aksiya iştirakçılarına dəstək də gəlibdir və elə hazırda kadrlardan görürsünüz, Azərbaycandakı Rus icmasının nümayəndələri, 30-dan artıq nümayəndəsi aksiya keçirildiyi yerdədir və şüarlar səsləndirirlər, iştirakçılara dəstək üçün buradadılar və bildirirlər ki, dilindən, dinindən, milliyyətindən asılı olmayaraq hər bir Azərbaycan vətəndaşı bu ərazilərimizdəki sərvətlərimizə, ekologiyamıza sahib çıxmalıdır və onun məhv edilməsini dayandırılmalıdır. Necə ki, Rus icmasının nümayəndələri buradadır və elə bizim ərazilərimizdə də erməni əsilli vətəndaşlar da var. Çox gözəl olardı ki, onlar da o xunta rejimə, separatçı rejimə qarşı çıxsınlar və onlar da bu aksiyaya qoşulsunlar. Əgər Azərbaycan vətəndaşıdırlarsa, bizim ərazilərimizdə yaşayırlarsa, əlbəttə ki, bu terror, bir cinayətin fəsadları onlar üçün də bir fəlakətdir desək yerinə düşmüş olar. Ümumiyyətlə, aksiya dinç xarakter daşıdığından gün ərzində burada avtomobillərin keçidini də biz müşahidə edirik. Ötən gün rekord sayda avtomobil, 100-ə yaxın avtomobil bu yoldan hərəkət etdi və heç bir məhdudiyyət olmadan və onlardan 14-ü Beynəlxalq Qızılxaç Komitəsinə, digərləri isə ərazilərimizdə müvəqqəti dayanan Rusiya sülhməramlı kontingentinə məxsus təminat və təchizat avtomobilləridir və bu gün də gün yeni başlayır. Artıq 3 avtomobilin hərəkəti təmin edilib, aksiya iştirakçıları onların hərəkətinə tam şərait yaradılar. Amma gün keçdikcə, baxmayaraq hava həddindən artıq soyuqdur və gecə də qar yağdı, bu dəqiqələrdə də qar yağır və temperatur mənfidən aşağıdır. Həqiqətən çox soyuq hava hökm sürür burada və elə geridə qalan güldərdə olduğu kimi aksiya iştirakçıları yüksək əhval ruhiyyə ilə öz aksiyalarını davam etdirirlər, tələblərini irəli sürürlər və gün keçdikcə onların qətiyyəti biraz da artır və dinç mübarizə və mücadilələrini davam etdirirlər. Cavid, hələ ki gün yeni başlayır. Bugün bu saata olan xəbərlər bunlar idi. Qarşıda yəqin ki yeni canlı bağlantılarımız olacaq. Yeni məlumatları sizinlə və tamaşaçılarımızla bölüşməyə çalışacağıq. Bizdən hələlik bu qədər.